Zirvə təbiətin coğrafi yüksəkliyi olduğu kimi şəhidlik də vətənpərvərliyin ən ali məqamıdır. 44 günlük vətən müharibəsində parlaq qələbə qazanan rəşadətli Azərbaycan ordusunun sıralarında mərdliklə döyüşərək şəhadət zirvəsinə ucalan qəhrəman igidlərimizdən biri də Qusar rayonunun Həsənqala kənd sakini Orxan İsmayılovdur. Onun ən böyük arzusu hərbisi olmaq və işğal altındakı torpaqlarımızın azad edilməsi uğrunda döyüşlərdə iştirak etmək olub. Orxan hərbiçi olmaq arzusunu 6 il öncə gerçəkləşdirərək müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayıb. Vətən müharibəmiz başlayan gündən isə döyüşlərə atılıb və torpaqlarımızın yağı düşməndən azad edilməsində qəhrəmanlıqla vuruşub. Hər iki arzusuna çatan cəsur vətən oğlu Füzuli şəhəri uğrunda gedən qızğın döyüşdə şəhid olub. Döyüş yoldaşları deyib, Orxan çox mərdanı vuruşdu. Üz betəyə ilə çox irəliləmişdi, qabağa gitmişdi. Neysə oradan çıxıb vurdular Orxanı betəyirin. Bütün şəhidlərə Allah rəhmət etsin, bütün şəhidlər vuruşublar, vuruşub şəhid olublar. Vuruşmayan adam şəhid olmur. Bu uşaq əsil vətənpərvər evladıydı. Allah bütün şəhidlərimizə rəhmət etsin. Yaralılarımıza Allah şəfa versin. O qazilərimizə Allah kömək olsun, sağ gələn, salamat gələn ailələrinə, yanına. Orxanın anası Zərnişan xanım hər zaman fəxr etdiyi yeganə oğul övladı barədə indi daha böyük iftixar və qürurla danışır. Qürur hissi də keçirirəm bala, ki Orxan kimi övladım var. Çox kədərlənirəm də ki, tez gitdi Orxanın yeganə oğul övladım idi. Özü də bizi çox istəyirdi, təhərsiz. Biz də onu vətənə bağlı evladı idi. İstəyirdim, ama bax deyirdi, göstərirdi belə nişanlarım. Bax, nə bilim, o kursu da keçsəm deyirdi, bunlar artacaq. İndi o deyirdi, mən bilmirəm onları ki, nə bilim, mən gizir olacağım. Bugün qəhrəman şəhidimizlə təkcə ailə üzvləri yox, bütün eloba, dostları qürur duyur. Mən evin tək evladıyam. Orxan da evin tək oğul evladıydı. Həmişə bir-birimizi biz qardaş bilmişik özümüzə. Orxanla mən cəbhədə olan vaxtı tez-tez danışırdım. Hər gün demək olar əlaqə saxlayırdım. Son dəfə oktyabr ayının birində mən danışdım Orxanla. O çox fərəhlə danışırdı bizim xalqımızın birliyindən, xalqımızın ordumuza qarşı göstərdiyi rəğbətdən, köməkdən, istənilən formada yardımdan. Təəssüflər olsun ki, birindən sonra mən Orxanla əlaqə saxlaya bilmədim və sonra da məlum xəbəri eşitdim. Orxan həmişə mənim başımın tacı olacaq, Orxan həmişə mənim qəlbimdə bir dost kimi qalacaq və ürəyimdə həmişə onu yaşadacam. Orxandan geriyə onu xatirələrdə hər zaman gözəl anlarla yaşadacaq ailəsi, dostları, bir də vətən əmanəti 2 yaşlı qızı Yağmur və 2 aylıq oğlu Seyid qaldı. Onun həyata keçməyən arzularını gerçəkləşdirmək üçün.